Dediler, mənə söylədilər, dedim getməsin, ha zaten xəstəyəm. Dediler, öləndə kargo ilə göndərirlər. Sən öldün dedim mənə nə, ölmədim mənə nə. İstəyirsən get, öl, istəyirsən qal. Yollar kapalı, bağlı. Ancaq azanla gedə bilərsən, gedirsən, otursan saydın qabağında gecə gündüz. Əgər sənə bilet düşərsə gedə bilərsən. Belə sən dedi kişi gedə bilməyəsən. Sənin dedi sonuncu yerin buradır. Yəni zaten bizi yola salmırlar ki. Nə vətən qəbul edirlər, nə qurban olurlar, nə də buradan yola salmırlar. Hamının başını alladılar, belə başımızın altına yastığı qoyurlar. Bizi göndərirlər evə qalmışıq yollarda. Gəlirik xəstə, kağızları göstərirəm, qəbul eləmir. Deyir sənin ciyərin çatışmamazlığı var ya yox. Deyir mənə nə? Ölsəm burada mənə nə, qalsam mənə nə? O nə qanır ki mənim ağrım nədir? Bilmirlər axı. Nə deyim atam? Bu qədər yani. Bizə kömək eləsinlər, bizi heç olmasa xəstələri bir-bir buradan aparsınlar. Ondan sonra sağlamlarımızda fərqi yoxdur yani. Hamı evini istəyir, balasından ayrı qalan, anasından ayrı qalan, xəstə insanları, nə deyim? Allah bizim yardımcımız olsun. Heç olmasa bizim prezidentim bizə yazığı gəlsin. Da buradan her yerden əlimiz üzülür. Yoxdur, kömək eləsinlər, dinən oradan kömək, ayağa qalxın, kömək eləyin. Bax, ciyərim çatışmır, bax, havam çatmır, nəfəs ala bilmirəm. Valla heç olmasa qiymət verin gedək vətəndə öylə. Ürəyimin kardiyoqraması, ürək çatışmamazlığı, ciyər çatışmamazlığı. Bax, kağızlar hamısı əlimdə, bax, ciyər çatışmamazlığı, nəfəs ala bilmirəm. Bilmirəm, bugün öləcəm, bilmirəm, sabah öləcəm. Xəbərim yoxdur ondan. İğne ilə yaşayıram. Ola bilər bir saatdan sonra gələrəm. Onu da bilmirəm. Amma heç olmasa balama çatım. Heç olmasa balama çatım. Heç olmasa anama çatım. Ay Allah, bu nə zülüm. Ay Allah, bu nə zülüm idi. Bizə niyə kömək eləmirlər? Niyə kömək eləmirlər? Toplam 100 tane, 150 tane vətəndaş varsa, həftədə 2 dəfə uçaq olursa, bu 150 vətəndaşı buradan daşımaq o qədər problem deyil ki. Mən belə düşünürəm. Həftədə 2 dəfə uçaq olursa, uçağa 150 nəfər bura qeydiyyata alınırsa, bu qədər adam burada, bir elə çox adam var mı? Hamı baxsın yani. Çəkin göstərin. Olan say nə qədərdir ki? Ben işə də, mən belə düşünürəm. Bilirsiniz, bizim bəlkə də prezidentimiz olan bəlkə xəbəri də yoxdur. Kim rüşvət verir, öncədən yol verirlər, göndərirlər. Belə bir şey ola bilməz ki. Mümkün deyil yani. 100-150 nəfər burada adam yoxdur. Bir uçaqlıq burada adam var. Bu dəqiqə. Bunları yola salmalıdır. Hansı sayta girək? Azala yazırsan, Çalçentrə diyor müraciət elə. O bir şey yazırsan, buna müraciət edin. Hansına müraciət edin? Bir özləri girsinlər, başına göstər. Azalın hansı saytında bilet satışı var da biz almadık. Deyin öləni kargo ilə yola salırlar. Bu sözdür. O kargo ilə yola salırsan ne dayan? Millətə verilən dəyərin şeyidir bu. Yani biz bilirik ki, dövlətimiz belə dəyər vermir. Biz burada gəlmişik. Oxumaq üçün gəlmişik, niyə gəlmişik, ondan ötürü gəlmişik. İndi getmək istəyir, dedilər ki, siz evdə qalın. Qaldıq, 4 ayda artıq biz buradayıq. İndi getməliyik yaxı, işləyə bilmirik. Yəni, Azərbaycanda da iş yoxdur ki, yəni orada işləsinlər, bizə pul göndərsinlər. Qalmışıq burada. Gəlmişik indi, birinci iki nəfəri qəbul elədilər bizdən, qrup şəklində gəlmişik, iki nəfəri qəbul elədilər. O iki nəfərə biz əlinə kağız verdilər ki, siz kağıza adlarınızı qeyd eləyin, pasportlarınızın kopyasını yazın, kopyasını qoyun arasında verin bizə. Biz Azərbaycana göndərəcəyik, bu məsələ ilə bağlı işlər görüləcək. Sonra yenə iki nəfər girdi, sonra yenə iki nəfəri qəbul elədilər və o iki nəfərə dedilər ki, yəni orada yazmağın bir mənası yoxdur. İkinci girənlər kim idi? Siz idiniz də? Gəlin, ikinci girənlərə deyirlər ki, sizin ora az yazmağınızın heç bir mənası yoxdur. Biletləri ancaq azaldan alacaqsınız. Ad yazmaq ancaq charter reyslərlə bağlı olanda adınızı yazırdınız, biz göndəriydi, təşkil edirdi. Amma hal-hazırda heç bir mənası yoxdur. Ancaq satışı Azalın rəsmi səhifəsindən ala bilərsiniz. Azalın Facebook səhifəsində paylaşdığı andan mən oradaydım, yəni sayta girdim. Heç bir şəkildə ödəmə qismində keçmək mümkün deyil idi. Yazırdım adını. Hər şeyi eləyirdim, amma ödəmə qismində keçmirdi. Sonra mən Azalın buradakı işçisi ilə əlaqə saxladım. O dedi ki, onlayn satışa çıxarılıb, amma satış gerçəkləşdirilmir. Siz saatdə gözləyin, ola bilər. İndi zəng edirəm, deyirəm, artıq biletlərin hamısı satılıb. Deyirəm, necə yəni satılıb? Mən gün boyu 24 saat müddətində saatdan ayrılmadım, amma ala bilmədim. Necə satılıb? Azalın əlaqə saxlayırlar, əlaqə saxlayanlar var. Deyirlər ki, siz gedin səfirliyə ad yazdırın. Yəni, bu uçuşları səfirliyədəki qeyd olunan adları aparırlar, yəni ödənişini de eləyirlər. İndi səfirliyə gəlir, deyirik ki, səfirliyə gəlirik ki, bəs belə bir şey deyib Azal, yox o yalan məlumatdır. Necə yəni Azal yalan məlumat verir? Yəni səfirliyə bizi yola verir. Yox,
Bunun başka bir açıkçası yoktu. İki grubundan biri yalanlandı zaten. Ha, iki grubundan ikisi de yani devlete tabi grubundu. Azal da devletindi de yani. Birbirini sınav atıyorlar. Birbirini sınav atıyorlar. O onun elini verir, o aynı. Nece böyle bir şey oldu? Ne kadar alaka saklıyor? Ne inebiliriz? Gitmek istiyorduk. Yani Türk Hava Yolları böyle bir şey. Türk Hava Yolları 15'inden uçuşları açtı. 700 TL'ye falan da hele bir biletler var. Yani Türk Hava Yolları'na bunu talep ediyoruz ki Covid testi olanları getirsin. Biz de oradan bilet alıp giderdik. Azal haftada 2 uçuş alır. 300 nefer. 300 neferden sefirliğinden soruşuruz. Çok bir söz değil. Bizim istiyorum. Dediğin için ben şeyde ailemi de gönderebilmiyorum da mesele yani. Dedin ki sen ben bileti aldım ailemi yola saldım. Ben yeter bu öleni yola salabilmirsen ama senin adamın var ki pulun var ki sen yola saldığında aileni buradan çekiyor. Sen iki ay yolların en kapalı vaktinde Mart ayında sen aileni yola saldın ay konsulluk milleti. Yola saldın çekti. Mene de deysen ki senin meydini kargoyla yola salacaklar. Yeter olur bu. Yeter sen aileni yola salabildin mi uçakla bizi yok. Yeter olur bu. Yani benim ailem çetsin siz benim ölseniz kargoyla. Benim ailesi çekti. Hem bana size cetti. Kim söyledi sen? Ne yapalım? Neter olur ailesini yola salabilir. Mən xəstə ciyər çatışmamazlığı, mən xəstəxanalarda iynə qollarım yara, ağzım ilaşdı yemək yeməyə. Bir aydır mənim eşqimim, nə ana var burada, nə bacı var, nə heç kim. Bir qohumum bax budur, onun yanında, bu da kişi xaylağı, baxa bilmir axı. Mən baxa bilmirəm. Onda səfirin nümayəndəsi sizə bunu demək istəyir ki, mənim ailəmin getməyi üçün təyyarə var, amma sizlərin getmək üçün yoxdur. Yolanda da kargo ilə yola salacaqlar. Səfər söylədilər, amma bizdən sonra gedənlər dedilər ki, siyahının boş bir şey olduğunu. Biz onda ortada oyuncaq da yəqin ki. Azal yoldaşlardan bəzilərinə deyir ki, gedin ordu səfirlikdə şey... siyahıya adınızı yazdırın. Səfirlikdəki bizdə əlaqəsi yoxdur. Belə ortada qalmışıq yəni. Mənim atam bugün rəhmətə getdi. Mən bir aydır, bir aydır. Getmək üçün artıq bilmirəm özümü didimmi, neyniyim. O biletin pulunu da verməyə hazıram. Mindi, kim indi, nədirsə onu da verməyə. Amma ortada bilet yoxdur. Ortada bilet yoxdur. Neyniyik biz? Amma burada bir şey var. Qeydiyyatı alırlar. Amma əsasda birinci xəstələr belə adamları göndər. Yəni, hani xəstə var da göndərsin. Alırlar, alırlar. Bir, yəni, tutaq ki, mən sizi qeydiyyatı aldım, bir şey deyil. 1300 nəfər səndən qabaq adam var. Amma birinci olaraq biz o siyahıdan mənə adamlar gəlir ki, birinci uşaqlar, xəstələr, qocalar, birinci onlar gedəcək.